Sabahınız xeyir olsun dəyərli izləyicilər. İşgüzar səhərin şənbə buraxılışını təqdim edirik. Sizə xoş istirahatlar arzu edirik. Amma bugün həm siyasi, iqtisadi və bir sıra digər mövzularla biz yaxın 2 saat ərzində qarşınızda olacağıq. Hansı xəbərlərdən danışacağıq? Əlbəttə, biraz sonra biz anonslardan sizə təqdim etməyə çalışacağıq. Beləliklə, efirdə İşgüzar səhərdir. Çinarə və mən. Sabahın xeyir olsun. Sabahın Çinarə. Xeyir olsun, Rasim. Sabahınız xeyirli, uğurlu açılsın. Ayd 24-ün dəyərli izləyiciləri. Bəli, İşgüzar səhərin şənbə gününü olan buraxılışı Baxılışına baxırsınız və bugün kifayət qədər geniş müzakirələrimiz olacaq. Çünki Soçi görüşü çərçivəsində əhəmiyyətli mövzular müzakirəyə çıxarıldı. Gəlin elə anonslardan diqqət yetirək görək, hansı məsələlər elə bugün verilişimizin birinci hissəsində əsas müzakirə mövzusu olacaq. Bəli, qeyd elədiyimiz kimi, ötən gün Soçi şəhərində Azərbaycan, Ermənistan, Rusiya prezidentlərinin görüşü baş tutdu və tərəflər üç tərəfli bəyanatla çıxış etdilər. Bəyanatdakı məqamları ekspertlərin köməyi ilə şərh etməyə çalışacağıq. 26 noyabr bəyanatı regiondakı narazılıqları aradan qaldırmağa kömək edə biləcəkmi? Dediyimiz kimi, mütəxəssisimiz danışacaq. 26 noyabr bəyanatında yer alan Cənubi Qafqazda təhlükəsizliyin təminatı, sərhədlərin müəyyənləşdirilməsi barədə də müzakirə aparmağa çalışacaq. Təbii ki, verilişimizin birinci hissəsinin əsas mövzusu nədən ibarətdir hər birinizə məlum oldu. Çünki elə ölkəmizin də dünyanın da əsas gündəmlərindən biri məhz Soçi görüşü idi. Bu istiqamətdə geniş şəkildə danışacaq, amma gəlin ilkin olaraq manşetə nəzər yetirək, yəni görək yerli və dünya gündəminin əsas manşetində hansı xəbərlər yer alıb. Elə manşetin əsas xəbərləri də dünən Soçi'da keçirilən görüşlər oldu və Xarici İşlər Nazirliyi Soçi'da Azərbaycan, Ermənistan və Rusiya dövlət başçılarının üçtərəfli görüşünün nəticələrini müsbət qiymətləndirdi. Şərhdə bildirilir ki, üçtərəfli formatda imzalanan bəyanatda Azərbaycanın mövqeyi, əks olunan məqamlar tam şəkildə təmin olundu. Xatırladaq ki, elə ötən gün Rusiyanın Soçi şəhərində keçirilən görüşün nəticələrinə əsasən tərəflər bölgədə bütün kommunikasiyaların açılması, iki ölkə arasında delimitasiya prosesinin başlanması və münasibətlərin beynəlxalq hüquq prinsipləri əsasında normalaşdırılması mövqeyindən çıxış etdilər. Dəyərli izləyicilər, təbii ki, Soçi görüşünün təfərrüatlarını dünən dair 24-də müzakirəyə çıxarmışdı həmkarlarımız və bugün də biz də eyni missiyanı davam etdirərək daha detallı şəkildə danışmağa çalışacağıq. Əslində, gözləntilər nədən ibarət idi və nəticə nə oldu? Bu istiqamətdə geniş şəkildə müzakirəmiz olacaq ekspertin köməklə. Amma gəlin, dünya gündəminə də nəzər yetirək, görək dünyada nələr baş verir, hansı xəbərlər paylaşılır. Türkiyə koronavirusun yeni ştamının yayılması səbəbiylə 5 ölkədən gələn əcnəbilər üçün sərhədlərini bağlayıb. Bu barədə Türkiyənin Səhiyyə Naziri Fəxrəddin Qoca açıqlama yayıb. Nazirin sözlərinə görə virus səbəbiylə Botswana, Cənubi Afrika, Mozambik, Namibiya və Zimbabvedən ölkəyə səyahət qadağan edilib. Bilirsiniz ki, həmin ərazilərdə COVID-19-un yeni ştamı ortaya çıxıb və sürətli şəkildə artıq dünyanı narahat etməyə başlayıb. Hətta Avropa İttifaqından bildiriblər ki, yaxşı olar ki, həmin ölkələrdən uçuşlar tamamilə qadağan olunsun, hələ ki bu məsələyə baxılır, amma az öncə də qeyd elədiyimiz kimi artıq Türkiyə bu qərarı verib. Türkiyənin ardından bir sıra Avropa ölkələri də artıq həmin biraz əvvə qeyd olunan ölkələrdən giriş-çıxışa məhdudiyyətlər qoyub. Söhbət İtaliyadan gedir. İtaliya Avropanın bir sıra ölkələrinin ardınca yeni koronavirus ştamı ilə bağlı Afrikanın 7 ölkəsində girişi qadağan elədi. Bu barədə ölkənin Səhiyyə naziri Roberto Speranza bildirib. Bunlar Cənubi Afrika, Lesotho, Botswana, Zimbabwe, Mozambik, Namibiya, Eswatini krallığıdır. Nazir həmçinin bildirib ki, İtaliyan alimləri yeni ştamın tədqiqi üzərində də işlər aparırlar. Təbii ki, virus hələ də dünyanı narahat eləyən əsas məsələlərdən biri olaraq qalır. Təhlükə həm də ona görə böyüyür ki, artıq yeni ştamlar ortaya çıxır. Deməli, yeni ştamlarla mübarizədə yeni vaksinlərin də olması vacibdir. Çünki biz tam olaraq bilmirik ki, istifadə elədiyimiz vaksinlər yeni ştamlara qarşı da effektlidir ya yox. Təbii ki, bir çox ölkələrdə də artıq sərtləşdirmələrə gedilir. New Yorkun qubernatoru Kate Hochul ştat ərazisində fövqəladə vəziyyətin
elan edilməsi ilə bağlı fərman imzalayıb və buna səbəb isə yeni növ koronavirus infeksiyasına yoluxanların sayının artmasıdır. Sənəd qubernatorun saytında da yerləşdirilib. Qeyd olunub ki, ötən ay ərzində ştatda gündəlik yoluxma sayı 300 nəfər təşkil edib. Sənədə görə fövqəladə vəziyyət yanvarın 15-nə qədər davam eləyəcək. Son məlumatlara əsasən regionda 182 mindən çox insan virusa yoluxub. Son sutka ərzində isə bu göstərici 6 min nəfəri keçib. Bəli, kifayət qədər yüksək rəqəmlərdir və bir çox Birləşmiş Ştatların ştatlarında artıq sərtləşdirməyə də gedilir. Maraqlıdır ki, bu yeni ştamların daha çox tüğyan etdiyi, daha çox təsir etdiyi ölkələrdən biri Hindistandır, amma Hindistan isə yumşalmalara gedir. Hökumət dekabr ayının 15-dən bütün istiqamətlərə müntəzəm beynəlxalq uçuşları bərpasına icazə verib artıq. Bu barədə ölkənin Baş Mülki Aviasiya Administrasiyası məlumat yayıb. Eyni zamanda bildirilib ki, COVID-19-a yoluxma halları ilə bağlı ən çətin vəziyyətin qaldığı ölkələrlə sərnişin dövriyyəsi 50%-ə qədər azalacaq. Qeyd edək ki, Hindistan koronavirus səbəbindən 2020-ci ilin mart ayında müntəzəm beynəlxalq sərnişin reyslərini dayandırıb. Bundan sonra Hindistan digər ölkələrlə iki tərəfli müqavilələr çərçivəsində beynəlxalq uçuşlar həyata keçirir. Hazırda bu ölkənin 28 digər ölkə ilə belə müqaviləsi var. Bəli, xüsusilə də Hindistan ştamı deyilən ştamın yayılmasından sonra artıq bir çox ölkələrdə Hindistanla bağlı müəyyən problemlər yaranmışdı, yəni təzadlı fikirlər yaranmışdı və həmin ölkələr Hindistandan uçuşlara da icazə vermirdilər. Amma yavaş-yavaş yeni ştamların ortaya çıxması, xüsusilə də Afrikanın cənubundan artıq həmin ərazilərdən gələn uçuşların məhdudlaşdırılmasına səbəb olub. Dəyərli izləyicilər, təbii ki, yeni ştamlar ortaya çıxdıqca əsas sual həmin ştamlara qarşı virus, daha doğrusu vaksinlərin hazırlanmasıdır. Elə yeni SARS-CoV-2 omikron ştamına qarşı peyvəndlər 2022-ci ilin yayına qədər hazır olacaq. Bunu Ağevin COVID-19-la mübarizə üzrə işçi qrupunun keçmiş müşaviri Andy Slavik bildirib. O deyib ki, Pfizer və Moderna kimi əzaçılıq şirkətlərinə koronavirusun yeni variantına qarşı peyvənd hazırlamaq üçün 100 gün lazımdır. Ekspertin sözlərinə görə mRNT əsaslı vaksinlər effektivliyini qiymətləndirmək üçün təxminən 2 həftə vaxt lazım olacaq. Slavitin sözlərinə əsasən tədqiqatlar dekabrda başlasa, yeni peyvəndlər yaya qədər bütün dünya üçün əl çatan olacaq. Doğrusu bu nə dərəcədə realdır, tam əmin ola bilmirik. Çünki hətta bir çox vaksinlər də dünyanın elə yerləri var ki, onlar üçün əl çatan deyil. Bu da peyvənd millətçiliyi məsələsini yenə də aktual olaraq saxlayır. Çünki bilirik ki, bir çox ölkələr artıq 3-cü dozaya başlayıblar, amma elə ölkələr var ki, heç birinci, ikinci dozanı da tətbiq eləyə bilmirlər. Hər halda əsas məsələ ondan ibarətdir ki, yeni növlərə qarşı da vaksin hazırlanması gündəmdədir. Yeni peyvəndlər istehsalına artıq start verilib, bu doğrudur, amma dünya əhalisi, hətta iqtisadiyyatlar necə deyərlər, hələ bunun reallığına qeyd elədiyin kimi inanmırlar. Çünki dünən fond bazarlarında bir kəskin ucuzlaşma müşahidə olunub. Bu da yeni növ ştamlarla bağlı idi. Elə növbət xəbərimiz də bununla əlaqədar olacaq. Koronavirusun yeni ştamı olan omikron yayılması ilə bağlı olaraq məlumatlar fonunda Birləşmiş Ştatlar həm Dow Jones fond indeksi dəyərdən düşüb. Məlumata görə indeks 2,5% dəyər itirərək 34.899 bəndinə, həddinə kimi eniş edib. Bu isə 2020-ci il noktyabrdan indiyə kimi analoji indeks üzrə minimum göstəricidir və bundan başqa Nasdaqda elektron birjasının indeksi 2,2%. S&P 500 indeksi 2,1% eniş elan edib. Hər üç indeks üçün bu bütün ticarət tarixında qara cümə günündə ən əhəmiyyətli eniş hesab olunur. Və WTI markalı xam neft futureslərinin qiyməti də koronavirusun Cənubi Afrika ölkələrində yayılan yeni variantının aşkarlanması fonunda demək olar ki, 13% ucuzlaşıb. WTI neftinin yanvar futureslərinin qiyməti 12,81% aşağı düşüb. Bu da neftin bir barel üçün dəyərinin 68,29 dollara bərabər olmasına səbəb olub. Mütəxəssislər qeyd edirlər ki, qara qızılın ucuzlaşması yeni ştama görə məhdudlaşdırıcı tədbirlərin tətbiqi ilə bağlıdır. Nord Asset Management-in makrostrategiya departamentinin rəhbəri Sebastian Gali bildirib ki, məhdudiyyətlər səyahətləri, o da öz növbəsində enerji istehlakını azaldacaq.
Elə bir buna yaxın bir xəbərimiz var. Azərbaycan nefti ötən hərazlarda 9 dollar dəyər itirib. Bu isə təxminən 11% yaxın bir azalma deməkdir və Azərlight markalı neftin bir barelin qiyməti dediyimiz kimi ötən günkü hərazlarda təxminən 74 dollara satılıb. Dediyimiz kimi günlük bu azalma 9 dollara yaxındır. Bu əlavə bir müzakirə mövzusudur. Yəqin ki bunun barədə geniş danışacağıq. OPEC-la bağlı bir məlumatımız var. Bu kartel neft hasilatı ilə bağlı açıqlama ilə çıxış eləyib. Məlumata görə OPEC Plus formatının iştirakçıları hasilatın azaldılması istiqamətində ötədiklərini 116% yerinə yetiriblər. OPEC ölkələri bu razılaşmanı 120%, qeyri-OPEC təşkilatları isə 106% icra edib. Bütövlükdə bazara gündəlik 27,5 milyon barel neft çıxarılıb. Ola bilsin, azalmanın bu fonda icra olunması da neftin qiymətlərinə təsir edə bilir. Dəyərli izləyicilər, təbii ki, Azərbaycan neftinin də sürətli şəkildə, kəskin şəkildə qiymətinin enməsi müzakirə məsələsidir və çalışacaq ki, bu istiqamətdə də danışaq. Amma indi isə gəlin sosial şəbəkələrin gündəminə nəzər yetirək görək, hansı məsələlər sizin diqqətinizdə olub? Ötən gün sosial şəbəkələrin əsas gündəmi dediyimiz kimi Soçi görüşü olub. Azərbaycan, Ermənistan, Rusiya prezidentlərinin görüşündən çəkilən fotolar paylaşılıb və görüşün detalları müzakirə mövzusuna çevrilib. Bəli, təbii ki, görüş çərçivəsində bir sıra məsələlər müzakirə edildi və bəyanat da imzalandı. Detallarını danışacağıq. Mətbuata da açıqlama verildi. Təbii ki, mətbuata açıq olan hissələrini biz də müzakirə eləyəcəyik. Yəqin ki, bağlı qapılar arxasında da müəyyən müzakirələr aparılıb. Bunun da detalları açıqlanacaq. Dəyərli izləyicilər, az sonra bu istiqamətdə geniş şəkildə danışacaq. Amma sosial şəbəkələrdə həm də sizi narahat eləyən digər məsələlər var. Onları da təqdim etməyi özümüzə borc bilirik. Xırdalanda kanalizasiya luklarının açıq vəziyyətdə olması barədə görüntülər paylaşılıb. Nəqliyyat vasitələrinin hərəkət etdiyi yolda lukların belə vəziyyətdə olmasının yaratdığı təhlükə də müzakirə mövzusuna çevrilib. Təbii ki, sadəcə bir yerdə yox, bir neçə yerdə, hətta 5 yerdə belə vəziyyətin olduğu bildirilib. Və təbii ki, nəqliyyat vasitələri üçün kifayət qədər təhlükəli bir vəziyyət yaranır. Bununla bağlı, əslində, sentyabrın əvvəlində də müəyyən problemlər söylənilmişdi, amma Azərsu bu məsələni öz üzərindən çəkərək söyləmişdi ki, əslində biz onlara cavab deyilik. Yəqin ki, bu istiqamətdə də aidiyyəti qurumlarla irəlidəki verilişlərimizdə danışmağa çalışacaq, amma indi istəyərdik ki, günün əsas mövzusu istiqamətində müzakirəmizi aparaq. Təbii ki, söhbət Soçi görüşündən gedir və Soçi görüşü çərçivəsində Prezident İlham Əliyev də öz çıxışı zamanı bir sıra məsələlərə toxundu və Cənubi Qafqazda təhlükəsizliyin təminatının əhəmiyyətli olduğunu söylədi. Rus sülh məramlılarının bu işdə rolundan da danışdı. Gəlin, həmin hissəni dinləyək. Daha sonra isə studiyamızda ekspertin köməyi ilə müzakirəmiz olacaq. Bir il ərzində Rusiya sülh məramlarının məsuliyyət zonasında ciddi insident qeydə alınmayıb. Nə silahlı toqquşma, nə də ciddi hadisə baş verib. Sadəcə bir növ sistemli böhran xarakteri daşıyan sporadik insidentlər baş verib. Eyni zamanda Azərbaycan-Ermənistan sərhəddində silahlı toqquşmalar olub ki, həmin ərazi də sülh məramlarının məsuliyyət zonasına daxil deyil. Bütün bunlar bizi vadar edir ki, risklərə nəzarət və onların minimuma endirilməsi yollarını üçtərəfli formatda nəzərdən keçirək. Həm sizin və Rusiyanın yüksək səviyyəli rəsmilərinin, həm də sülh məramlarının rolunu yüksək qiymətləndiririk. Növbəti ildə bu fəaliyyətin uğurlu nəticələrini gözləyirik. Elə bu sənədə eyni zamanda dövlət başçının çıxışına diqqət yetirsək, Azərbaycan qarşına qoyduğu məqsədlərə nail ola bildi. Belə demək olar, eyni zamanda Azərbaycan prezidentinin indiyə kimi qeydləri və tələbləri də sənəddə öz əksini tapdı. Baxmayaraq ki, baş nazir Nikol Paşinyan müxtəlif tərəflərdən öz mövqelərini, ölkəsi mövqelərini ortaya atdı. Bəs Rusiya tərəfi nəyi düşünür? Xüsusilə sülh məramlarla bağlı gəlin birlikdə elə Rusiya prezidenti Vladimir Putinin fikirlərini öyrənək, sonra siyasi şərhçiliyindən bu haqda ətraflı danışaq.
Burada sülh məramlarımız da böyük rol oynuyor. Ateşkəsə riayət olunmasının monitoringi üzrə Rusiya-Türkiyə birgə mərkəzi də fəaliyyət göstərir. Əlbəttə ki, bəzi problem və insidentlər də baş verir və təəssüf ki, bu hadisələr itkisiz ötüşmür. Biz məhz buna görə toplanmışıq. Gəlmişik ki, bir daha buna bənzər hadisələrin baş verməməsi, vəziyyətin stabilləşməsi və regionda rahat yaşayış və ölkələrin inkişaf etməsi üçün hamının atacağı addımları nəzərdən keçirək. Situasiya regionda. Təbii ki, həm Vladimir Putin Nikol Paşinyandan, həm Prezident İlham Əliyevlə görüşdü, ayrı-ayrılıqda müzakirə apardı. Daha sonra isə üç tərəfli görüş keçildi və tərəflər öz fikirlərini bildirdilər və nəticədə belə qənaətə gəlindi ki, əslində bir o qədər də fikir ayrılığı yoxdur və hər kəs kommunikasiyaların açılmasını istəyir, sərhədlərin delimitasiyasının, demarkasiyasının tərəfdarıdır. Amma bu proses necə icra olunacaq, hələ ki, bunun detalları tam şəkildə məlum deyil və Vladimir Putin söylədi ki, əslində sərhədlərin delimitasiya və demarkasiyası məsələsinə dair mexanizm hazırlanmalıdır və tez bir zamanda bu mexanizm də işlənəcək. Həmçinin də qeyd elədi ki, Brüssel görüşündən öncə bütün bu məsələlərin həllini tapması da vacibdir. Amma həmçinin də qeyd elədi ki, əslində o Brüssel görüşünə etiraz eləmir və bu əslində daha yaxşı müsbət bir haldır. Nə dərəcədə, belə deyim, geniş şəkildə bu məqamlar müzakirəyə çıxarıldı. Gəlin elə siyasi şərhçimizlə danışaq və hansı məqamlar hələ ki tam şəkildə həllini tapmayıb, bunlara da toxunaq və siyasi şərhçi Anar Əliyev bütün bu məsələləri şərh eləyəcək. Anar bəy, hər vaxtınız xeyir olsun, zəhmət olmasa buyurun studiyamıza, xoş gördük sizə. Salam, hər vaxtınız xeyir olsun. Anar bəy, ilk olaraq dünən keçirilən görüşlərə bir ümumi bəyannamə imzaladı, bəyanatına hər birimiz tanış olduq. Azərbaycan mənafeyindən hansı detallara xüsusilə diqqət yetirildi? Gəlin sizin fikrinizi öyrənək. Bəli, dünənləri keçirilən görüşdə ilkin bəyannamə imzalandı və bəyannamənin mətninə tanış olduqda eyni zamanda görüşdən sonra keçirilən mətbuat nümayəndələri üçün konfransda da, mətbuat konfransında da səslənən fikirlər göstərdi ki, Azərbaycan üçün bir neçə əhəmiyyətli məsələlər müzakirə mövzusu olubdur və bu istiqamətdə əməli addımların atılması ilə, nəhayət əməli addımların atılması ilə bağlı artıq fikirlər səsləndirildi. Xüsusilə bu istiqamətlər hansılardır? Ermənistan və Azərbaycan sərhədində baş verən proseslər və Ermənistan-Azərbaycan arasında sərhədlərin delimitasiya prosesinin başlanması ilə bağlı, artıq praktik işlərin başlanması ilə bağlı işçi qrupun yaradılması müddəti də müəyyən edildi artıq. Eyni zamanda ikinci məsələ, çox mühüm bir məsələ, bu Azərbaycan üçün çox əhəmiyyətli bir məsələ idi və həm də 10 noyabr bəyanatının öz əksini tapmışdı. Ermənistan üzərindən Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasında əlaqələri birləşdirəcək nəqliyyat kommunikasiya xətlərinin açılması istiqamətində məsələlərin müzakirə olunması və bu istiqamətdə addımların atılmasına sadiqliyin ifadə olunması və xüsusilə də mən qeyd etmək istəyirəm, üçüncü istiqamət bu artıq Azərbaycan və Ermənistan arasında münasibətlərin həm dövlət, həm cəmiyyətlər arasında münasibətlərin tənzimlənməsi, etimad mühitinin formalaşdırılması və əldə olunmuş kövrək sülhün möhkəmləndirilməsi istiqamətində bundan sonra atılacaq addımlarla bağlı məsələlərdir. Eyni zamanda sülhməramlı missiyanın Azərbaycanın Qarabağ bölgəsində həyata keçirdiyi fəaliyyətə verilən qiymət və bundan sonraki işlər istiqamətində səsləndirilən fikirlər idi. Mən hesab edirəm ki, bu bir neçə istiqamətli məsələlər ki, müzakirə olundu. Bunlar daha çox Azərbaycanın bugünə qədər səsləndirdiyi və qarşı tərəfdən gözlədiyimiz istiqamətlər idi və çox yaxşı ki, həm Ermənistan lideri tərəfindən, həm də Rusiya prezidenti tərəfindən bu məsələlər bir daha vurğulandı və həm 10 noyabr, həm də 11 yanvar bəyanatlarına, hansı ki, Ermənistanla bir çox istiqamətli iqtisadi kommunikasiya əlaqələrinin açılmasının özündə əks etdirirdi, özündə birləşdirən bir razılaşma bəyanatı idi. Onların həmin bəndlərin, həmin tələblərin qüvvədə qalması və bu proseslərin reallaşması istiqamətində addımların atılacağı ilə bağlı fikirlərin səslənməsi idi. Anar bəy, Vladimir Putin bir məqamı vurğuladı. Söylədi ki, Brüssel görüşündən öncə bu məsələlər öz həllini tapacaq, tapmalıdır. Və təbii ki, biz bilirik ki, Brüssel görüşünə də təxminən 20 gün qalıb, böyük bir müddət də yoxdur. Həmin müddətə qədər artıq bəyanat imzalandı. Amma detallara hələ müzakirə olunmalıdır. Çünki orada tam detallı şəkildə öz əksini tapmayıb, mexanizm hazırlanmalıdır deyə söylədi. Sizin fikrinizcə, Brüssel görüşündən öncə Vladimir Putin nəyə tələsir daha çox? Təşəkkür edirəm. Əvvəlcə mən onu qeyd eləmək istəyirəm ki, sosi görüşü ərəfəsi cəmiyyətimizdə yanlış olaraq və xüsusilə də
erməni informasiya mənbələrinin, erməni mətbuatının informasiya savaşı elementi olaraq Azərbaycan cəmiyyətinə ötürdüyü elementlərin, detalların təsiri altında bizim cəmiyyətimizdə bir yanaşma formalaşmışdı ki, hansısa istiqamətdə konkret qərarlar qəbul edilə biləcək. Xüsusilə də sərhədlərin delimitasiyası və demarkasiyası istiqamətində qərarın, yekun qərarın veriləcəyi ilə bağlı. Biz bunu dəfələrlə qeyd etmişdik ki, sərhədlərin delimitasiyası prosesi sadə bir yanaşma deyil, sadə bir anlayış deyil, proses deyil və onun həyata keçirilməsi üçün ilkin olaraq atılacaq addımlar var. Ən azı texniki proseslər baxımından, prosedurlar baxımından bir neçə addımlar var. Məsələn, ən azı sənədlərin delimitasiyası və demarkasiyası, sonradan demarkasiyasını həyata keçirəcək qarşı iki tərəfli işçi qrup yaradılmalıdır, komissiya yaradılmalıdır, ekspertlərdən ibarət və o ekspertlər işləməlidir sərhədlərin hansı ərazilərdən, həm kağızlar üzərində, həm də sonradan ərazidə, hansı ərazilərdən keçəcəyi ilə bağlı məsələlərin dəqiqləşdirilməsi istiqamətində. Bu mənada mən hesab edirəm ki, xüsusən bir həftə sonra Moskvada Ermənistan və Azərbaycan, Rusiya başnazirlərinin müavinləri səviyyəsində işçi qrupun növbəti görüşünün keçiriləcəyi və konkret detalların müzakirə ediləcəyi və həm də bu razılaşmada, 26 noyabr razılaşmasında əldə olunmuş yekun qərarların cəmiyyətə açıqlanacağı ilə bağlı fikirlərin səslənməsi onu deməyə imkan verir ki, bəli, 15 dekabrə qədər Rusiya öz arbitrlığı, öz nəzarəti altında, moderatorluğu altında bu prosesdə müəyyən irəliləyişlərin əldə olunmasına çalışır və mənə elə gəlir ki, bu istiqamətdə də Azərbaycanın gözlədiyi və Azərbaycanın maraqlarına uyğun olan və əslində mən sizə deyim ki, bu həm də Cənubi Qafqaz xalqlarının maraqlarına uyğun bir prosesdir. Bugün Azərbaycan yalnız öz dövlətinin, öz xalqının maraqlarına xidmət edən, qarşı tərəfin maraqlarına zidd olacaq demək olar ki, heç bir şey biz istəmirik, gözləmirik və apardığımız mübarizənin mahiyyətində də əslində bu dayanır. Region xalqlarının maraqlarına xidmət edən bir mühitin formalaşması, barış mühitinin formalaşması. Bu istiqamətdə mənə elə gəlir ki, çox ciddi bir addım atılacaqdır və ən azı böyük bir addım kimi komissiyanın yaradılması istiqamətində artıq biz praktik işləri görə biləcəyik. Anar bəy, Ermənistan tərəfi 10 noyabr bəyanatından kənara çıxaraq, onu əməl eləməyərək, yenə də separatçı rejimə dəstəklər nümayiş elətdirdi. Elə kifayət qədər vəsait ayrılır, onlara hərbi və digər yardımlar edir. Ermənistanın məmurları, nazirləri yenə həmin ərazilərə səfər edirlər. Amma dünənki görüşdə biz bir dəfə də olsa Qarabağ ifadəsini eşitmədik. Buna deməyə əsas verilmir ki, nəhayət ki, müsbət yöndə, yəni Azərbaycanın tələb etdiyi fokusda, kontekstdə bu məsələ həll oluna bilər. Təşəkkür edirəm. Bəli, çox maraqlı bir sual verdiniz. Həqiqətən də dünənki həm bəyanatda, həm müzakirələr zamanı Azərbaycanın daxilindəki artıq problemlə bağlı, yəni Qarabağda mövcud vəziyyətlə bağlı demək olar ki, sülhməramlı missiyanın fəaliyyəti kənarında heç bir məsələlərə toxunulmadı. Bu bir neçə istiqamətdən təhlil edilə bilər. Birincisi, artıq Azərbaycanın həyata keçirdiyi davamlı ardıcıl proseslərin nəticəsi olaraq münaqişəni ərazisindən sərhədlərinə keçirə bilibdir. Bu bir müsbət nəticəmiz idi. Artıq söhbət bütün müzakirə mövzusu Ermənistan və Azərbaycan arasında münasibətlərin tənzimlənməsindən gedir. Nəinki Azərbaycan ərazisində hansısa separatçı qüvvə, onlara hansısa statusun verilməsi, onlarla hansısa münasibətlərin qurulması, orada baş verən proseslərin tənzimlənməsi və s. Bu bir. İkincisi, tamamilə düz qeyd etdiniz. Ermənistan tərəfi təəssüf ki, ötən təxminən bir ildən artıq bir müddət ərzində, 10 noyabr bəyanatından, ötən bir müddət ərzində 10 noyabr bəyanatı ilə üzərinə götürdüyü bir sıra öhdəliklərin yerinə yetirilməsi məsələsində müəyyən qüsurlara yol verir və bəzən də çox ciddi qüsurlara, xüsusilə də separatçı qüvvənin həyata saxlanılması istiqamətində atılan addımlara, eyni zamanda 4-cü bənddə özünü əks elətdirən silahlı, erməni silahlı qüvvələrinin ərazidən çıxarılması ilə bağlı məsələlərə. Bəli, bizim məlumatımız var, bu dəqiq məlumatlardır ki, artıq ağır texnika ərazidən çıxarılıbdır, hava hücumundan müdafiə sistemləri ərazidən çıxarılıbdır, silahlı qüvvələrin böyük bir hissəsi ərazidən çıxarılıbdır, amma hələ də orada müəyyən qalıqlar qalır. Deməli, tələblərin yerinə yetirilməsi istiqamətində Ermənistan üzərinə götürdüyü öhdəliklərdə müəyyən problemlər hələ ki mövcuddur. Amma bu məsələni daha çox mən Ermənistan daxili və Ermənistana kənardan edilən təzyiqlərin nəticəsi kimi, o təzyiqlərə adekvat cavab kimi təhlil etmək istəyirəm və bir misal çəkmək istəyirəm. Soçi görüşündən iki gün öncə Ermənistan baş naziri Zəngəzur ərazisi üzrə
demək bələdiyyə sədrlərinin, rəhbərlərinin görüşü keçirildi. Onlarla görüş keçirdi ərazi rəhbərləri ilə və o görüşdə heç bir gözlənilməyən bir halda bir bəyanat səsləndirdi ki, heç bir Zəngəzur dəhlizindən söhbət gedə bilməz, heç bir dəhlizdən ümumiyyətlə söhbət gedə bilməz. Unudun bu məsələləri. Bu məsələ ümumiyyətlə müzakirə mövzusu deyil və 2 gün sonra məlum oldu ki, əsas müzakirə mövzularından biri məsələ ondan ibarətdir. Yəni bu onu göstərir ki, Ermənistan baş naziri də çox gözəl bilir ki, səsləndirdiyi fikirlər real fikirlər deyil. Amma Ermənistan cəmiyyətində baş verən proseslər, xüsusilə də noyabrın önlərində, əvvəllərində yaradılmış Milli Müqavimət Hərəkatı adı altında Paşinyana qarşı açıq bir cəbhənin yaradılması, Paşinyan hakimiyyətinin devrilməsi istiqamətində yaradılmış bir hərəkat və bu hərəkatın genişlənmə təhlükəsinin qarşısını almaq, onun elektoratının genişlənməsinin qarşısını almaq üçün bəzən belə reallığa uyğun olmayan və həm də Ermənistanın atacağı addımlara uyğun olmayan bəli, belə fikirlər səsləndirilir. Bundan sonra da yəqin ki, rast gələcəyik. Amma əsas məsələ odur ki, və çox yaxşı haldır ki, Ermənistan tərəfi açıq şəkildə Paşinyanın dilindən biz eşitdik ki, 10 noyabr və 11 yanvar bəyanatlarının tələblərinə sadiqdirlər. Xüsusilə də Azərbaycanla birgə barış mühitinin, etimad mühitinin formalaşdırmasında maraqlıdırlar. Ermənistan xalqından alınmış mandat əsasında fəaliyyət göstərən hökumət bu istiqamətdə addımların atılmasına maraqlıdır deyə bir maraqlı bir cümlə də işlətdi. Anar bəy, təbii ki, Nikol Paşinyan söylədi ki, əslində kommunikasiyaların açılması da sərhədlərin müəyyənləşdirilməsi istiqamətində işlərdə də birbaşa iştirakda maraqlıdırlar söylədiyiniz kimi, amma digər tərəfdən də kommunikasiyaların açılması məsələsindən danışdıqda Nikol Paşinyan öncəki iclaslarda da Ermənistanda olan iclaslarda da bir sıra bəyanatlar səsləndirirdi. Az öncə siz birini də söylədiniz və dedi ki, təbii ki, burada kommunikasiyaların açılmasından söhbət gedir, amma Zəngəzur dəhlizi məsələ aktual deyil. Yəni, görüş çərçivəsində də Zəngəzur dəhlizi sözü işlədilməsə də ümumilikdə kommunikasiyaların açılması məsələsi gündəmə gətirildi. Həm dəmir yolu, həm avtomobil yolu. Bəli. Bu görüşü bu istiqamətdə necə şərh eləmək olar? Şükür eləyim. Öncə icazənizlə mən bir məsələyə aydınlıq gətirmək istəyirəm. 10 noyabr bəyanatında 9-cu bəndində yazılır ki, Azərbaycanın qərb rayonları ilə Naxçıvan bölgəsini birləşdirəcək, maniyyəsiz əlaqəni təmin edəcək bu terminə xüsusi diqqət ayırmanızı istəyirəm. Nəyə görə? Mən bunu beynəlxalq hüququn terminologiyası ilə izah etməyə çalışacağım. Maniyyəsiz hərəkətini təmin edəcək nəqliyyat kommunikasiya xətlərinin açılmasının təhlükəsizliyinə təminatı öz üzərinə götürür. Və bizim sosial şəbəkələrdə də çox tez-tez müzakirə edilir ki, nəyə görə Laçına biz koridor dedik, amma Zəngəzur koridoru deyilmi? Əvvəla, beynəlxalq terminologiyaya görə, politoloji terminologiyaya görə maniyyəsiz hərəkət bir dövlətin bir ərazisindən başqa bir ərazisinə, ikinci dövlətin və ya bir neçə dövlətin ərazisindən keçməklə maniyyəsiz hərəkətini təşkil edir. Yəni, heç bir yoxlama həyata keçirilmədən biz öz ərazimizdən öz ərazimizə keçirik. Laçın dəhlizində isə belə bir hal yoxdur. Mən çox istəyərdim, tamaşaçılarımız da buna çox diqqətlə yanaşsınlar və bu anlayışları qətiyyən bir-biri ilə qarışdırmasınlar. Söhbət Ermənistandan erməni ərazisinə, Ermənistan ərazisinə keçidi birləşdirmir, keçidi nəzərdə tutmur. Qarabağ, Xankəndi bizim öz ərazilərimizdir və bu mənada Laçın dəhlizi ermənilərin, Qarabağda yaşayan ermənilərin Ermənistandan Azərbaycan ərazisində, kompakt şəkildə yaşadıqları Azərbaycan ərazisində keçidi nəzərdə tutur. Və bunlar arasında çox böyük bir fərq var. Və beynəlxalq terminologiyaya görə məhz koridor, məhz dəhliz anlayışı bir mənalı, maniyyəsiz keçidi nəzərdə tutur. Ona görə də istənilən razılaşmalarda, istənilən danışıqlarda, bəli, biz Azərbaycan Zəngəzur dəhlizi deyirik və artıq beynəlxalq razılaşmalarda da, görüşlərdə də biz bu terminin işləndirilməsinə demək olar ki, nail olmuşuq. Amma istənilən halda maniyyəsiz keçid anlayışı özü artıq dəhliz terminologiyasının təsir altına düşür. Bu mənada burada xüsusi bir narahat edici bir məqam mövcud deyil. Amma mən bir daha təkrar etmək istəyirəm, Laçın dəhlizi ilə Zəngəzur dəhlizi arasında fərqləri müəyyən etmək lazımdır və buna diqqətlə yanaşmaq lazımdır. Biz bəzən onları eyniləşdirməyə, qarışdırma meyilliyik. İkinci bir məsələ, bəli, Ermənistan baş naziri dəfələrlə ziddiyyətli fikirlər səsləndirir. Dəfələrlə bir-birini təksib edən fikirlər səsləndirir və bu səsləndirdiyi fikirlərin başlıca istiqaməti
Ermənistan-Azərbaycan arasında və Azərbaycanla Naxçıvan bölgəmizi birləşdirəcək nəqliyyat kommunikasiya xətlərinin açılmasının daha çox Ermənistanın maraqlarına xidmət etdiyi ilə bağlı fikirlərin səslənməsidir. Bəli, bu həqiqətən real fikirdir. Bu, reallığı əks etdirən fikirdir. Amma eyni zamanda Zəngəzur dəhlizinin açılması ilə Azərbaycanın mövqeyinin daha da güclənəcəyini, Cənubi Qafqazda daha da güclənəcəyini, bilirsiniz, mən bir qədər kənara çıxmaq istəyirəm. Azərbaycan indiki güclü situasiyadan, güclü vəziyyətdən daha güclü bir üst mərhələyə nə vaxt keçəcək? Türkiyənin regiona daha çox, daha geniş şaxəli şəkildə daxil olduğu bir situasiyada, bir vəziyyətdə. Türkiyənin regiona daxil olması daha geniş şəkildə nə zaman baş verəcək? Ermənistan və Türkiyə arasında münasibətlərin tənzimlənməsi Zəngəzur dəhlizinin açılmasından sonra. Bugün Zəngəzur dəhlizinin açılmasını Türkiyənin Cənubi Qafqaza daxil olmasının əsas açarı kimi qiymətləndirən qüvvələr, bir sıra qüvvələr, bunlar tək regionumuzdan kənar qüvvələr deyil, həm də bölgəmizə aid qüvvələrdir. O qüvvələr mümkün qədər həm də Ermənistan baş nazirinin dili ilə bu istiqamətdə atılacaq addımların sürətinin zəiflədilməsi, tempinin aşağı salınması istiqamətində təzyiqlər göstərilir və biz bildiyimiz kimi Paşinyan hakimiyyəti nə qədər Rusiyada, Ermənistanda siyasi proseslərə təsir etmək imkanı olsa da, Ermənistan mövcud hakimiyyətinin həm hakimiyyətə gəlməsi, həm də ikinci dəfə, növbəti dəfə məğlub komanda olmasına baxmayaraq, hakimiyyətdə qalmasına çox böyük dəstək verirdi. Bu mənada mən hesab edirəm ki, böyük, kənardan edilən böyük təzyiqlərin həm də Ermənistan baş nazirinin dilindən olan ifadəsidir. Anar bəy, təşəkkürümüzü bildirir. Sizə studiyamıza gəldiyiniz üçün, fikirlərinizi bölüşdüyünüz üçün. Mən sizə təşəkkür edirəm. Minnətdarıq. Belə, dəyərli izləyicilər, təbii ki, bütün dünyanın gözü Soçi görüşündəydi. Hər zaman dünyanın deyirik. Çünki Cənubi Qafqazda maraqları olan ölkələr çoxdur. Elə Nikol Paşinyan da dünən çıxışı zamanı qeyd elədi ki, Qarabağ məsələsi ATƏT-in Minsk qrupunun həmsədrlərinin vasitəçiliyi ilə həll olunmalıdır. Vladimir Putin də bir sıra məsələlərə toxundu. Xüsusilə də sərhədlərin müəyyənləşdirilməsi məsələsindən danışarkən qeyd elədi ki, Sovet dönəmində əslində sərhədlər tam müəyyən olunmayıb. Buna dair də müəyyən bir problemlər var. Bu səbəbdən də yeni bir mexanizm yaradılmalıdır sərhədlərin müəyyənləşdirilməsi üçün. Bəyanatla bağlı da detalları çalışdıq ki, studiyamıza danışaq və təklif eləyərdim ki, bunun həm də hərbi tərəflərini danışaq. Çünki Azərbaycan humanist mövqe sərgiləyib, hətta prezident də buna dair açıqlama verərkən öz çıxışında bildirdi ki, artıq bütün hərbi əsirləri geri qaytarmışıq və bu istiqamətdə hər zaman Azərbaycan öz humanist mövqeyini də ortaya qoyub. Elə dünən də o günlərdən biridir ki, erməni əsilli şəxs qarşı tərəfə təhvil verilmişdir. Yəni, dünənki görüş yenə bir daha sərhədlərdə bizim bir neçə gün öncə müşahidə elədiyimiz insidentlərə qarşısını almaq üçün nə edə biləcək və eyni zamanda sərhədlərin müəyyənləşdirilməsi ilə bağlı hansı irəliləyişlərə gedə biləcək və dediyimiz kimi hərbi siyasi ekspert Telman Qasımovla istəyərdi bu haqda danışaq. Telman bəy, buyurun, salamlayırıq sizi. Salamünaleyküm, xoş gördük. Xoş gördük sizi. Telman bəy, ilkin olaraq soruşmaq istəyərdik. Ermənistan hərbi əsirlər dedikləri kimi, girovlar mövzusunda həmişə Azərbaycana bir təzyiqlər etməyə çalışır və eyni zamanda onun havadarları, digər dövlətlər, beynəlxalq təşkilatlar tərəfindən. Dünənki görüşə qayıtsaq, yenə də əsir və girov mövzusu müzakirə mövzusu olmadı. Bunu necə dəyərləndirə bilirsiniz? Təbii ki, yəni bu əsrlərlə, girovlarla olan mövzular Rusiya üçün yəni artıq tanış bir mövzu idi. Ona görə də Paşinyan çalışdı ki, həmin o görüşdə o mövzuya qayıtsın. Çünki cənab prezidentin çıxışından sonra Paşinyana söz verildi. O ilk növbədə o məsələyə qayıtdı ki, yəni Azərbaycan və Ermənistan arasında hələ də bir çox məsələlər öz həllini tapmayıbdı. Elə birinci deyir ki, burada əsirlər məsələsidir. Hələ bu günə qədər o məsələlər həll olunmayıbdı. Müəyyən qədər müəyyən bir hissəsi onların hələ də Azərbaycanın tərəfindədir. Onlar geri qaytarılmayıbdı. Yəni ki, Paşinyanın ən ağrılı, ən vacib olan ən o zəif nöqtələrindən biri də həm sərhəd də olsa, Qarabağ məsələsi də olsa, status məsələ olsa, üçüncü məsələ bu əsirlər məsələsidir. Çünki Paşinyana kifayət qədər təpki var, yəni olduqca daxildə o məsələləri olduqca buna qarşı bu siyasi bir dividend kimi istifadə edir həmin o radikal qüvvələr və müxalifətdə olan qüvvələr və daimi Paşinyana xatırladırlar ki, sən hansı danışıqlara gedirsən, hansı barışığa getmək istəyirsən ki, sən hələ əsir məsələləri həll eləyə bilməyibsən və onları geri qaytarıb tam gətirib çatdıra bilmirsən öz vətənin, öz torpağına.
Və təbii ki, məsələ əsirlərdən getmir. Çünki prezident dünən danışarkən söylədi ki, hərbi əməliyyatlar bitdikdən sonra Azərbaycan 100 hərbi qulluqçunu Ermənistana təhvil verib. Dünən də o hərbçilərdən biri təhvil verilmişdi. Bir nəfər isə yolunu azaraq keçmişdi həmin əraziyə. Təbii ki, amma Ermənistandan bu istiqamətdə hələ də istəklər var, təzyiqlər var həm Rusiyaya, həm də beynəlxalq təşkilatlara qarşı və Soçi görüşündən sonra Brüssel görüşü də keçiriləcək. Bilirik ki, orada da humanitar məsələlər yenidən aktuallaşdırılacaq. Bu məsələ nə dərəcədə, belə deyim, Ermənistan üçün müsbət nəticələrə səbəb ola bilər? Çünki Azərbaycan bilirik ki, yalnız hərbi qulluqçular, hansı ki, hərbi birləşmələrin üzvləri olub, qanunsuz silahlı birləşmələrin onları saxlayır. Biz onları təhvil verməliyikmi indiki mərhələdə? Yox, təbii ki, onlar təhvil verilə bilməz, çünki qanun var Azərbaycanın, onlar harada ələ keçiriliblər, Azərbaycanın ərazisində ələ keçiriliblər və onlar Azərbaycanın qanunlarına uyğun mühakimə olunublar və cəzalarını alıblar. İndi Azərbaycan bundan sonra hansı addımları atacaq, humanizm o addımlarını atacaq, o artıq gələcəyin, o gedən o proseslərdən asılıdır ki, yəni Ermənistan özünü bundan sonra necə aparacaqdır və yaxud da ki, Paşinyan öz öhdəliyinə götürdü, o öhdəlikləri yerinə yetirə başa çatdıracaq yoxsa yox. Yəni bu məsələlərdə biraz az belə el dilində desək, yəni bu əsir məsələsi bizim əlimizdə siyasi bir o rıçaq kimi saxlamaq lazımdır. Çünki Ermənistana və onun baş nazirinə çox da bel bağlamaq olmaz ki, çox da ki 20-ci ildə 10 noyabrda o imzalayıbdır və öhdəlikləri boyuna götürübdür. Amma görürsünüz ki, olan öhdəliklərin bəzi bəndləri var ki, bunu yerinə yetirə bilmir. Yəni bunu gətirib başa çatdıra bilmir. Ona görə də bu məsələlərdə hələ də bu əsirlərin geri qaytarılma məsələsini bunu tez olaraq bunu Azərbaycan tərəfi addım atıb bunların tamamilə hamısını Ermənistan tərəfinə təhvil vermək mən düşünürəm ki, bu belə olmayacaqdır. Çünki yenə deyirəm, gedən bu bütün bu proseslər, bütün bu gedən bu Paşinyanın bu gündə bir bəyanat verməyi, öz ümumiyyətlə bir gün bir şey deyirsə, hərsi günü tamamilə başqa bir şey deməsi, bunu ona əsas verir ki, bu əsirləri hələ də Azərbaycan gərək öz əlində saxlasın. Telman bəy, Putin dünən xüsusilə sərhədlər tez bir zamanda müəyyən olunmalıdır dedi. Yəni tezliklə bu prosesə başlanılmalıdır. Dünənki görüşlərdən sərhədlərin delimitasiyası, demarkasiyasından bağlı sizin gözləntiləriniz nədir? Proses sürətlənəcəkmi? Bilirsiniz, bu elə bir məsələdir, bu sərhədlərin delimitasiya və demokrasiya məsələsi. Bu, yəni, qısa bir zamanda, bir il, iki il, üç il, beş il mən düşünmürəm ki, qısa bir zamanda bu öz həlini tapacaqdır. Çünki bu praktikada da və dünya müxtəlif ölkələrində də bu praktika var ki, bu sərhədlərin məsələsi uzanıbdır. Yəni, çox uzun-uzadı uzanıbdır. Çünki burada elə detallar var ki, həqiqətən də Ermənistanın bir müəyyən bir hissəsi, ərazilərin bir hissəsi Azərbaycanın içərisinə doğru girir və elə Azərbaycanda elə bir hissələr var ki, həqiqətən də Ermənistandan biraz dərinliyinə gedir. Yəni bu məsələlərdə biraz aydınlıq gətirmək üçün müəyyən qədər mütəxəssislər işləməlidirlər, bunu hazırlamalıdırlar və bu məsələlərdə hansı qaydada, hansı formada tərəflərin kimin az, kimin çox uduzub uduzmamaq məsələləri var. Ona görə də bu delimitasiya məsələləri, bu proses ona görə, məhz Putin ona görə vurğuladı ki, yəni bu üç tərəfli komissiya yaranmalıdır və bu məsələlərlə bağlı öhdəliklər üstlərinə götürüb bu məsələyi dəqiqləşdirilməlidirlər. Çünki olduqca incə bir məsələdir bu delimitasiya məsələsi. Elə məsələlər var ki, mübahisəli məsələdir. Yəni Azərbaycanın həqiqətən də o xəritələri əgər götürsə 70-ci illərin xəritələrini götürsək, Azərbaycan kifayət qədər hal-hazırda müəyyən qədər bir hissələri qalıb Ermənistan ərazisində. İndi onların bu məsələləri həll olunmalıdır. İndi məsəl üçün bu Görüs Qafan yolunu biz əgər nəzərə götürsək, erməni tərəf başlayıb da daha başqa cür iddialar irəli sürməyə, amma Paşinyan bütün bu məsələlərə son qoydu. Yəni dedi ki, bu ərazilər Ermənistan ərazisi deyil. Yəni bunu bir dəfə əl çəkib bunu bilməliyik ki, bu ərazilər Azərbaycanın ərazisidir. Bu xəritə ilə Sovetlər dövründə Azərbaycan ərazisi olubdur. İndi bu məsələlərdə yenidən hansısa bir provokasyon, bir addımlar atmaqla siz Ermənistanı daha da pis vəziyyətə gətirib çatdırırsınız. Yəni imkan vermirsiniz ki, bu məsələlər öz çözümünü tapa bilsin. Telman bəy, elə xəritələrdən danışdınız. Gəlin bu istiqamətdə müzakirə aparaq. Çünki Rusiya prezidenti də bu məqama toxundu və söylədi ki, təbii ki, sərhədlərin müəyyənləşdirilməsi əhəmiyyətlidir, amma Sovet dönəmində dəqiq xəritələr olmayıb. Bu açıqlamanı istəyərdim ki, şərh eləyək. Çünki burada hansı xəritələrin daha üstün sayılmasından gedir, hansı xəritələrə əsasən sərhədlərin müəyyənləşdirilməsindən gedir məsələ, yoxsa digər məqamlar da var ki, onlar da mütləq diqqətdə saxlanılmalıdır.
Yox, əlbəttə ki, indi burada xəritələr, bir neçə cür xəritələr var. Ona görə illərə baxımına görə fərqlidir. Amma var 20-ci ilin xəritələri, var 36-cı ilin xəritələri, bir də indi sonra ondan sonra gəlir yenə də 70-ci illərin xəritələri, 91-ci illərin xəritələri. İndi hal-hazırda söhbət məsələ nədən gedir? Bu əsas burada biz nəyi vurğulamalıyıq ki, Ermənistan və Azərbaycan 91-ci ildə o müstəqilliklərini əldə edəndən sonra hansı xəritələrlə o müstəqilliklərini əldə ediblər və beynəlxalq təşkilat tərəfindən, qurumlar tərəfindən hansı xəritələr çərçivəsində onlar, məsəl üçün, müstəqillikləri qəbul olunubdur və tanınıbdır. Bax, məsələ buna əsasən vurğulamalıyıq ki, biz, yəni Azərbaycanın müstəqilliyi elan eləyəndə həmin bugünkü bizim iddia elədiyimiz və geriyə qaytarmaq istədiyimiz və çalışdığımız o ərazilər ki var, bunlar hamısı biz onun tərkibində müstəqilliyimizi elan eləmişik. Yəni, beynəlxalq təşkilat tərəfindən qəbul olunmuşuq. Ona görə də bu xəritə məsələlərinə gələndə çox da bu Ermənistan tərəfi çox da çalışır ki, ajotaj yaratsın, şantajlara əl atsın, çalışırlar daha çox 20-ci illik xəritələrini götürələr. Halbuki o 20-ci illik xəritələr də hələ elə bir dəqiq müəyyənləşdirilməmişdi ki, bu ərazilər məsəl üçün 18-ci ildə müstəqildən sonra Sovet dönəmi ki yarandı, o ərazilər məsəl üçün bu deməkdir ki, bu Ermənistan ərazisi olubdur. Xeyr, bu belə deyil. Məsəl üçün 30-60-cı illəri götürsək həmin o xəritəni, Ermənistandan, Gürcüstan tutalım ki, İrəvana o yol ki çəkilib də, hal-hazırda ki o yol çəkiləndə, o ərazilər Azərbaycanın ərazisi olubdur. Ya, demək bu yol çəkiləndə də orada da yəni dövlət səviyyəsində ona razılıq verilibdir ki, müəyyən qədər Ermənistana güzəş getsin ki, həmin o bölgədən İrəvana gedən əhali, insanlar şərait yaratsın ki, o yol Azərbaycan ərazisindən keçsin, o dağların vasitəsilə, dağları əhatə edib yolun uzadılmama məsələsini gündəmə gətirib xahiş ediblər. Azərbaycan tərəfi buna imkan veribdir, şərait yaradıbdır ki, Azərbaycan ərazisindən yol qısalsın deyə, insanların gediş-gəlişi daha rahatlansın deyə, həmin 60-cı ildə o Gürcüstan-İrəvan yolu çəkiləndə Azərbaycan ərazisindən çəkilibdir o ərazi. Amma o zamanlar Sovet dönəmindəki hamımız bir yerdə yaşayırdıq. O ərazi iddiası yox idi, elə bir çox, elə bir problemlər yox idi. Tutalım ki, elə bir elə götürsək Azərbaycanın elə bir bölgələri var idi ki, həqiqətən də tutalım ki, Naxçıvana gedəndə mütləq şəkildə Ermənistan ərazisinə keçib getmək lazım idi. Amma buralarda da Azərbaycan yenə də 60-cı illərdə güzəşdə getdi Ermənistana. Həmin o Gürcüstan-İrəvan yolu çəkildi. Müəyyən bir hissəsi o 25 kilometrlik, o 40 kilometrlik yol var. Onlar hamısı gəldi Azərbaycan ərazisinə keçdi. Çünki problem yox idi. O zaman problem yox idi, bugün problem var. İndi bu problemi çözmək üçün nə eləmək lazımdır? Müəyyən qədər razılığa gəlməlidir Ermənistan. Yəni müəyyən qədər o məsələlərə gərək biraz dəqiqliklə başlamasın, yəni o məsələlərdə gündəmə gətirsin ki, yox, bu belə deyil, bu, biz 20-ci ilin xəritəsini əsas götürürük, bəs onda 60-cı ilin xəritələri hara gedəcək? Telman bəy, sərhəd mübahisəsi bitmədikcə, sərhəddə münaqişələri biz yenə müşahidə edəcəyik. Və elə 16 noyabr hadisələri ilə bağlı istəyərdim sizin fikrinizi öyrənim. Dünənki görüşlər onu deməyə əsas verdi ki, 3 ölkə sərhədlərdə, ümumiyyətlə sülhün bərqərar olması regionda tərəfdarıdırlar. Dünənki görüşlər və imzalanan bəyanat qarant verə bilərmi ki, bundan sonra yenə həmin hadisələrlə biz rastlaşmayacaq, yenə erməni terrorundan üzləşməyəcəyik və yenə o separatçı rejim öz oyunlarından əl çəkəcək? Mən düşünmürəm ki, bu görüşdən sonra da hər hansısa Ermənistan tərəfi və yaxud da ki, o separatçı qüvvələr ki var, müəyyən qədər ola geri çəkiləcəklər. Mən düşünürəm ki, əksinə getdikcə, məsəl üçün, məsələlər aydınlaşdırdıqca, yəni Azərbaycanın həqiqəti üzə çıxdıqca, Ermənistan tərəfi daha da aqressivləşəcək. Xüsusən də Dağlıq Qarabağda o məsələsini yenə gündəmə gətirəcək, çalışacaq ki, ATƏT-in Minsk qrupunu gündəmə gətirsin, Qarabağ kimi yox, Dağlıq Qarabağ kimi gələmə versin və oradakı Rusiya sülh məramlarını digər xarici qüvvələrlə, tutalım ki, Qərbin silahlı qüvvələri ilə orada gəlib müəyyən qədər onların orada yerləşdirilmə məsələsi. Yəni məsələni çalışacaq ki, uzatsın və o provokasiya xarakterli addımlarından əl çəkməyəcəklər. Ona görə də yenə deyirəm, burada elə bir məsələlər var ki, əgər Paşinyan həqiqətən də özü müstəqil olsaydı, buna müstəqil qərar verməyə qalib olsaydı, bu məsələlər olmazdı. Amma hər halda bütün bu prosesləri biz izləyirik, görürük ki, Paşinyan özü tək deyil. Yəni imkan vermirlər bunu. Müəyyən bir səviyyədə yəni özün müstəqil qərarını verib və hansısa bir qərar verib və məsələnin çözülməsinə getməsinə imkan vermirlər. Xarici qüvvələr var, üçüncü qüvvələr var, hansılar ki maraqlı deyirlər. Regionda bu sülh, əmin-amanlıq olsun və bu bütün bu kommunikasiyalar açılsın, digər o strateji əhəmiyyətli layihələr həyata keçirilsin. Təbii ki, bunlar bu qüvvələr də bizə bəllidir. Qeyd etmək istəmirəm, ona görə də Paşinyana qalsa, əgər bu məsələlərin çözülmə məsələsinə qalsa, Paşinyan bu gün də hazırdır ki, yəni o sülh yaransın, əmin-amanlıq yaransın.
Ermənistanda bütün bu blokadalar aradan kaldırılsın ve Azerbaycan'dan Türkiye'nin o yollar açılsın, gidiş geliş olsun ve Ermənistan inkişaf edip en azından bugünkü bu vəziyyətdən daha yaxşı vəziyyətə çıxa bilsinler. Təşəkkürümüzü bildiririk. Sizə minnətdarıq Telman bəy, studiyamızın qonağı olduğunuz üçün və fikirlərinizi bizimlə paylaşdığınız üçün. Çox sağ olun. Belə, dəyərli izləyicilər, təbii ki, bu istiqamətdə də müzakirə apardıq və üçtərəfli görüş nəticəsində az öncə də qeyd elədiyimiz kimi bəyanat imzalandı. Daha sonra isə mətbuata da bu barədə informasiya verildi və bu görüşün əhəmiyyəti vurğulandı. Gəlin elə həmin o bəyanatdan sonra mətbuata açıqlanan hissənin də bir parçasını izləyək. Daha sonra ise yeniden müzakirə aparacağıq. Hər iki tərəfin narahat edən məsələləri açıq müzakirə etdi. Ən başlıcası mübahisələrin, fikir ayrılıqlarının nizamlanması işində qəbul etdiyimiz qərarlar Sənimcə Cənubi Qafqazda vəziyyətin daha təhlükəsiz və proqnozlaşdırıla bilən olmasına şərait yaradacaq. Vladimir Vladimirovicin qeyd etdiyi kimi humanitar xarakterli məsələlər də müzakirə edilib. Azərbaycan həmişə istər döyüş əməliyyatları dövründə, istərsə onlardan sonra bütün humanitar normalara riayət edilməsinə ardıcıl tərəfdar olub. Deməliyəm ki, hərbi əməliyyatlar bitəndən sonra saxlanılmış 100 nəfərdən çox erməni hərbi qulluqçu, bu cümlədən bir nəfər bugün səhər Ermənistana təhvil verilib. Yaralanmış hərbi qulluqçuya Azərbaycanlı həkimlər tərəfindən tibbi yardım göstərilib. Bir nəfər mülki şəxs yolu azaraq bizim əraziyə keçib. Yəni, biz həmişə humanizm prinsipinin aliliyini əsas götürmüşük və bundan sonra da bu işi bu istiqamətdə davam etdirmək niyyətindəyik. Biz Ermənistan tərəfindən də regionda vəziyyətin daha artıq dərəcədə proqnozlaşdırıla bilən olması üçün şərait yaradılması niyyətini görürük. Elə bu briefingdə, mətbuat konferansında görüşlərdən sonra jurnalistlərlə görüşündə Rusiya prezidenti Vladimir Putin də dəfələrlə dəhliz ifadəsini işlətdi. Bu deməyə əsas verir ki, Rusiya tərəfi də Zəngəzur dəhlizinin işə salınmasına maraqlıdır. Bu çünki region üçün, region ölkələri üçün, eyni zamanda dünya üçün də yeni bir iqtisadi imkanlar aça bilər. Elə istəyirik bununla bağlı onun iqtisadi tərəflərini iqtisadçı Elçin Rəşidovla müzakirə aparaq. Elçin mənim, xoş gördük sizi. Hər vaxtınız Sabahın xeyir olsun. Hər vaxtınız xeyir olsun. Salamlayırıq Salam. Sizi. Elçin mənim, bilmək istəyirdik. Siz dünənki, ötən günkü görüşlərdən sonra bu dəhlizlərin açılması, söhbət xüsusən Zəngəzur dəhlizindən gedir. Onun reallığından bağlı sizin fikirləriniz nədən ibarətdir? Mən ilk növbədə qeyd edim ki, təbii ki, bu məsələ təzə deyil. Yəni, keçən ildən var, bir il bundan qabaq var. Sadəcə bu məsələdə müəyyənlik yox idi. Yəni, bunun olub olmayacağını müəyyənlik yox idi. İndi də bizlər sadəcə bu qeyri-müəyyənliyin azaldılması istiqamətində bir adım oldu. Ümumiyyətlə, qeyri-müəyyənlik təkcə o istiqamətə yox, o cümlədən bizim sərhədlər istiqamətində, sərhədlərlə bağlı qeyri-müəyyənliyin olmaması bizdə müəyyən əlavə hərbi xərclər yaradır. Ondan başqa, regiona investisiyalar, bilirsiniz ki, həmişə investisiyalar müəyyənliyin olduğu yerə gəlir. Bu cür məsələlərin olması, qaldı ki, o Zəngəzur dəhlizi dediyiniz, hansı ki, bunun adını birbaşa elə nəqliyyat qoyaq ki, bu yəni Azərbaycanın əsas hissəsini Naxçıvanla birləşdirəcəkdir və ondan sonra deyək ki, Ermənistanın paytaxtı və oradan da deyək ki, Türkiyəyə gedəcəkdir. Yəni bu belə bir xətt. Bu xətt ilk növbədə Naxçıvan və Qarabağ üçün lazımdır. Onları deyək ki, Türkiyə inteqrasiyasını asanlaşdırır. Azərbaycanın qalan əraziləri üçün deyək ki, bu əvvəlki bizim Bakı-Tiflis-Qars xətti var. Yəni o Türkiyə həmin eyni dəmir yol xəttindən inteqrasiya olunmuş şəkildədir. Amma bu yeni yaranacaq bu Qarabağa qoyulacaq investisiyaların onu da Türkiyə rahat inteqrasiya edə bilməsi üçün. İkinci də ki, təbii ki, Naxçıvan. Naxçıvanın əsas Azərbaycanla birləşməsi və yaxud da əvvəldən İranla Araz çayının o bir tərəfindən idi. İndi Araz çayının öz tərəfimizdən elə bir ki, arasında birləşməsi təbii ki, əlavə iqtisadi üstünlük gətirir. Ondan əlavə bunun təbii əslində Ermənistanın da xeyri var. Çünki Ermənistan Azərbaycan üzərindən Moskva ilə, dəmir yol xətti ilə birləşir. Yəni, bu regionda daha çox gələcəyə doğru stabillik yaratmaq baxımından mən düşünürəm ki, bizə xeyri var. Biz istənilən halda, mən hesab edirəm, burada qeyri-müəyyənliklərin azalınmasından oluruq. Bax, indi bizdə Qarabağın azad olmuş ərazilərində, həmin hissələrində kəndlər quraşdırılır. Həmin kəndlərin bir hissəsi ağlı kəndlərdir. Həmin ağlı kəndlərə məhz, deyək ki, hər hansı bir hərbi xəbərdarlıqlarla bağlı anons sistemi, məlumat sistemləri belə bir əlavə investisiyalar qoydu. Gələcəkdə belə müəyyənliklər olduqda biz digər əminamanlıq olduğu yerlərdəki kimi əlavə bu cür investisiyalara
ehtiyac olmayacaqdır. Əlavə xərclərə ehtiyac olmayacaqdır. Ondan əlavə insanların ora rahat köçməsi, daha əminliklə köçməsi, daha çox sayda köçməsi, başqa investorların da ora daha rahat şəkildə gəlməsi, iqtisadi fəaliyyətlərin bərpa olunması üçün və sərhədlərin də dəqiq müəyyənləşməsi üçün mən hesab edirəm ki, bu cür müəyyənliklər önəmlidir və olmalıdır. Və bu təbii ki, siyasi prosesdir. Bu siyasi prosesdə qarşı tərəf Ermənistan biraz oyun pozanlıq edirdi. Daha çox müəyyənliklərin hasıl olmasına şərait yaratmırdı. Onlar da deyək ki, bu sayədə öz maraqları var, qeyri-müəyyənliklərdən yəqin ki, prosesi davam etmək istəyirlər. Məhz deyənməlidir. Yəni, bizim udacağımız burada müəyyənlikdir. Elçin bəy, istəyərdim Rusiya-Azərbaycan iqtisadi əlaqələrindən də danışaq. Çünki iki tərəfli görüş zamanı, yəni Vladimir Putin və Prezident İlham Əliyev arasında müzakirə aparlarkən bu məqama xüsusilə toxunuldu və qeyd olundu ki, ticarət dövriyyəsi kifayət qədər yüksəkdir və iqtisadi əməkdaşlıq inkişaf etdirilməlidir. Həmçinin qeyd olundu ki, iqtisadiyyat və humanitar sahələri əhatə edən 7 yol xəritəsi də mövcuddur. Rusiya-Azərbaycan iqtisadi əlaqələri bundan sonraki mərhələdə hansı müstəvidə inkişaf edə bilər? Sizin rəyləriniz nədən ibarətdir? Rusiya-Azərbaycan iqtisadi münasibətlərinin inkişafının kulminasiyası Avrasiya iqtisadi birlikdir. Bu həm də siyasi birlikdir. Yəni bu iqtisadi birlikdən əlavə olaraq siyasi birlikdir. Məsələn, belə bir deyək ki, hansı tərəflərdə belə bir vizyon var? Yəni bu bir siyasi məsələdir. Yəni bunun arzu olunmayan ölkələr eyni zamanda öz müstəqilliklərini qoruyub saxlamalıdır. Amma istənilən halda, yəni biz MDB ölkələri çərçivəsində Rusiya ilə qarşılıqlı olaraq, yəni vergi rüsumlarından xeyli azad olunmuş şəkildə qarşılıqlı ticarət əlaqələri var. Ondan əlavə bizim coğrafiya və əvvəlki ənənələr var ki, Rusiya ilə bizi bağlayır. Bu səbəblərdən, yəni belə bir iqtisadi əlaqələr var. Bu bir tərəfdən Azərbaycanla hesab edirəm ki, İranla münasibətlərini normallaşdırsa, ümumiyyətlə, bu bizim xeyrimizədir və düşünürəm ki, bizim siyasətdə də daim burada çalışılmalıdır. Biz Azərbaycan, İran da ondan sonra yaxın şərq zonası üçün, bütün Pakistandan Ərəb ölkələrinə qədər yaxın şərq ölkəsi üçün şimal-cənub dəhlizi rolu oynaya bilərik, yəni bundan faydalana bilərik. Eyni zamanda biz Ermənistanı yeni, əslində bu dəhliz, biz onu Naxçıvanla bizi birləşdirən dəhliz kimi görürük. O cümlədən Qarabağ zonasını Türkiyə ilə birləşdirən dəhliz kimi görür. Amma eyni zamanda bu Ermənistanla Rusiyanı birləşdirən dəhliz. Yəni Azərbaycan burada da yenə bir aralıq həlqə rolu oynayıb. Yəni bu cür inteqrasiyalardan uda bilər. Yəni belə uduşdu, çıxa bilər. Sadəcə bu cür bunun baş verməsi üçün yenə bir qeyd etdiyim kimi bizim Ermənistanla münasibətlərimizdə müəyyənliklər olmalıdır. Mən indi hansı ərazilərin kimdə qalıb qalmaması məsələsindən toxunmaq istəmirəm bu siyasi söhbəti. Yəni iqtisadi baxımdan o budur ki, hər hansı istənilən ssenaridə müəyyənlik olmalıdır və bu hər iki tərəf üçün uduşlu olacaqdır. Təşəkkürümüzü bildiririk. Elçin bəy, minnətdarıq sizə ətraflı şəkildə şərhlərinizi verdiyiniz üçün. Dəyərli izləyicilər, yeni məlumatlar da var. İstəyərdik onları da sizə təqdim eləyək. Səhiyyə Nazirliyinin maraqlı bir açıqlaması var və bugünə qədər koronavirus əleyhinə vaksinasiyaya qarşı əks göstəriş sertifikatı alan şəxslərin sayı açıqlanıb və qeyd olunub ki, ümumilikdə 30 minə yaxın şəxsin əks göstəriş sertifikatı ilə bağlı müraciətinə müsbət cavab verilib və həmin vətəndaşlar müvafiq sertifikatla təmin olunublar. Deməli, 30 min şəxs artıq əks göstəriş sertifikatı alıb. Kifayət qədər yüksək bir rəqəmdir. Elə ona yaxın bir xəbərimiz var. Yenə də dünən Daxişlər Naziri, Qida Təhlükəsizliyi Agentliyi və digər qurumlar Şadlıq saraylarında bir monitorinqlər aparıblar. Söhbət 335 toy şənliyindən gedir və monitorinq nəticəsində 5 nəfər inzibati xətalar məcəlləsinin müəyyən maddələrinə uyğun olaraq cərimə olunub. Bir nəfər barəsində məhkəməyə göndərilib, onun həbs olunması ola bilər. 70 nəfər COVID-19 pasportu olmadığına görə şənliyə buraxılmayıb. Baxmayaraq ki, dünyada yoluxma halları, ölüm hallarının artdığı bir zamanda yenə də biz COVID pasportunun əldə etməyə çalışmırıq və pandemiya şərtlərinə hələ də riayət etmirik. Təəssüf ki.
Belə dəyərli izləyicilərimiz, verilişimizin birinci hissəsində çatdıracaqlarımız bunlardan ibarət idi. Təbii ki, əsas gündəmimiz Soçi görüşüdür və buna dair həm hərbi ekspertlə, həm siyasi şərhçilə, həm də iqtisadçımızla geniş şəkildə danışdıq ki, əslində bundan sonraki əlaqələr hansı gedişatla davam eləyəcək və proqnozlar nələrdən ibarətdir. Verilişimizin ikinci hissəsində isə daha çox lirənin ucuzlaşmasından danışacağıq. Çünki xüsusilə də son günlərdə lirənin kəskin şəkildə ucuzlaşması hansı problemlərə yol aça bilər, ekspertlərimiz şərh eləyəcəklər. Odur ki, az sonra ayın 24-ü izləməyi unutmayın.